Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox asan, hazır lavaşdan, bir ədəd lavaşdan 16 ədəd hazırlanan çox ləzzətli bir şirniyyat hazırlayacağım, bükmə hazırlayacağım. Çox sərfəli, çox asan bir şirniyyatdır, əsil tənbəl şirniyyatıdır. Başlayaq hazırlamağa. Bu cür lavaş götürmüşəm, bir ədəd hazır yufqadır, yəni marketlərdə satılır, bütün marketlərdə. Üzərini yağlayıram, kərə yağı ilə bu cür. Daha sonra bu cür ortadan kəsirəm. Qıraqdan kəsirəm bu cür. Yufqamızı 16 hissəyə bölürəm. Bu cür böldükdən sonra hərəsinin üzərinə yarım çay qaşığı şokolad yağı qoyuram. Daha sonra bükürəm bu cür və pişirdiyim qaba yığıram. Hazırlanması çox asan, cəmi 5 dəqiqənizi ala bilən bir şirniyyatdır. Bu tür hazırladım şirniyyatlarımızı, qaba yığdım. Bükməmizin üzərin nazik qat yağlayıram bu cür. Ona görə yağlayıram ki, daha gözəl xırtıltılı olsun. Daha sonra 160 dərəcədə pişirməyə verəcəm. Bu cür şirniyyatımız hazırdır, pişdi. Yəni üzərini çox qızartmıram. 10-15 dəqiqə qaldı sobada. Rəngi bu cür olmalıdır, ağ. Çox gözəl görsənir, dad da çox ləzzətlidir. Bu cür xırtıltılıdır. Siz də hazırlasanız, çox xoşunuza gələcək.